uzak ellerde adın var ünvanın var. Dastanlara sığmayan şöhretin var şanın var. Uzak uzak ellerde adın var ünvanın var. Dastanlara sığmayan şöhretin var şanın var. Kahramanlar içinde neçə kahramanın var. Kahramanlar içinde neçə kahramanın var. Cavan şirəm babəkəm, nəbiyəm kör oluyam. Azərbaycan oluyam, Azərbaycan oluyam. Cavan şirəm babəkəm, nəbiyəm kör oluyam. Azərbaycan oluyam, Azərbaycan oluyam. Nizamilər evladı, nəsimlər nəsliyəm. Yurdum odlar yurdudur, mən günəşə vəsliyəm. Nizamilər evladı, nəsimlər nəsliyəm. Yurdum odlar yurdudur, mən günəşə vəsliyəm. Təbiətim belədir, toy bayram həvəsliyəm. Təbiətim belədir, toy bayram həvəsliyəm. Ürəyi doz soraqlı, süfrəsi qonaqlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Ürəyi doz soraqlı, süfrəsi qonaqlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim hər işimiz, vətəndən sarı hər yerişimiz. Yolumuz da belə vətəndən keçir. Vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür. Vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur. Vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. O bir hava hər şeyi bitir, hər şeyi kəsir. O təhcə bir havadır. Bir hava. Vətən havası. Salam əzizlər. Xoş gördük sizi. Belə bir soyuq günlərdə iss evlərinizdə olmaqdan şərəf duyuruq. Çalışacağıq ki, yaxın bir sahada, yaxın bir verilişdə sizlərlə bir xoş anlar yaşayaq. Çox sağ olun. Bəli, sevgili tamaşaçılarım, Yanar bəy demişkən, bugün hava çox soyuqdur, amma ürəyimiz çox istidir. Həylə də olmalıdır. Həm də gözəl, bu gözəl musiqiləri tamaşaçılarla bölüşmək bizə bir daha bir istilik gətirəcək, deyirəm. Bəşəriyyətdə, əzizlərim, bir çox sevimli səslər var. Onlardan ən sevimlilərindən biri də mən deyərdim Yanar bəy, musiqidir. O bizdə təkcə hisslər yaratmır. Həm də mən deyərdim təzə hisslər yaradır. Həm hisslərimizi ifadə eləyir, həm də bugün üçün yeni hisslər yaradır. Bu münasibətlə də gözəl sənətçilərimizi, sənətkarlarımızı bura dəvət eləmişik. O günü sizlərlə bir yerdə yaşayacağıq. Oxutar səsindən ən lətif şeirlər dinləyim. Oxutar bir qadar nəğməni su kimi alışan ruhuma çiliyim. Oxutar səni kim unudar? Ey geniş kütləmin acısı, şərbəti, alovlu sənəti.
deyirdi Mikail Müşfik. Bəli, kütləmizin acısını, şərbətini, alovlu sənətimizi orada yaşadırıq, orada duyuruq. Gözəl müdrik musiqi alətimiz olan tar. Əlağa müəllim Sədiyev, çox xoş gəlmişsiniz Əlağa müəllim. Sizi bir daha burada görmək çox xoşdur deyirəm. Çox sağ olun ki, bu gözəl bir musiqi alətin daşıyıcısınız. Onu öz gözəl barmaqlarınızla ifa edib bizi hansısa bir ruha köklüyorsunuz. Sağ olun, çox xoş gəlmişsiniz. Bu gözəl vətən havası proqramında görmək sizi xoşdur. Başınızda həmişə vətən havası olsun deyirəm. Bəli, onun yanında gözəl bir ala gözlü bəyimiz oturub, əzizlərim. Həm çox gözəl bəmi olan, həm çox gözəl zili olan insanı atəş kimi yanan, yaxdıran bir aləti əlinizdə daşıyırsınız. Həm də çox sirli bir alətdir mən deyərdim. Əzizlərim, bugün o sirlərə biraz yiyilənə biləcəyik yəqin ki, Yanar bəy. Mən aşiq torpaq gərək, gül gərək, yarpaq gərək. Neynirəm cənnət bağı, mənə Qarabağ gərək. Əzlərim, bugün bir Qarabağlı səsi işləyəcəyik. O torpağın suyunu udan, havasını udan. Mən deyərdim, ən gözəl sənətkarlardan birini, Firuz Səxavət bura dəvət eləmişik. Səxavət soy adını daşıyan mərhum sənətkarımız Səxavət Məmmədovun qardaşı, Respublikamızın əməkdar artistidir. Firuz Səxavət, xoş gəlmişsiniz əzizim. Sağ olun, sağ olun. Bizim bu gözəl proqramımıza, həmişə mən də deyərim, başınızda vətən havası olsun deyirəm. Çox sağ olun, sağ olun. Ürəyinizdən bir söz keçirsə, bizim buyurun, səsinizi eşitmək istəyərdik. Təbii ki, yəni mən çox sevirəm ki, mən dəvət eləmişsiniz. Yəni mən bu vətən haqqında, ümumiyyətcə mən vətənə çox bağlı bir insanam, vətəni çox sevən bir insanam. Sözə mən heç fərq qoymaram, yəni o tay, bu tay hamısı bizim vətənimizdir. İnşallah ki, mənə elə gəlir ki, bütün hər bir Azərbaycanlı, hər bir türk evladı bunu istəyər ki, inşallah biz bütöv bir Azərbaycan olaq. Bu da inşallah olacaq. Yəni, bizim hamımız inanırıq ki, olacaq. Tək istəyək. O arzuları, tək istəyək, içimizdə arzular olsun, inşallah olacaq. Bu ki, istəkdə var, olacaq. Olacaq, bəli. Sizdən bir musiqi alaq, deyirəm. Gələk, gəlsin. Buyurun. Thank you.
göz yarınla küsmesen. Ümidimi yüzmez haray gülüm, insaf eyle bari bak. Ümidimi yüzmez haray gülüm, insaf eyle bari bak. Beni sevindir ay kız, kalbimi güldür ay kız. Beni sevindir ay kız. Çok sağ olun. Sağ olun. Ağzınıza sağ olun. Sesiniz var olsun. Siz de sağ olun. Ne güzel. Birimiz dan yeri. Birimiz grup. Birimiz dan yeri. Birimiz grup. Fikirler, kaygılar beynimi yorup. Bir gül gönçesini soyunup durup. Dersem öldürerler. Dermesem öllem. Ağlım kesilibdir hissime gönüm. Deyir bulutlardan torpağa enim. Könlümü bir gözel istiyir mənim. Versem öldürerler. Vermesem öllem. Vermesem öllem. İçimi bir şüphe doğruyur, yiyir. Tereddüt fikrimi min yere eğir. Bir çemen çağırır, buyur, gel deyir. Girsem öldürerler. Girmesem öldürerler. Girmesem öldürerler. Bükürdü boynunu yine benövşe. Bir hemdert yoktu ki adam geneşe. Yetişip budağı eğir güleyşe. Yesem öldürerler. Yemesem öldürerler. Humardan alışıp bir üz göynüyor. Peşiman gaydan bir üz göynüyür. Dilimin ucunda bir söz göynüyür. Desem öldürerler. Demesem öldürerler. Her ikisinde ölmek var. Ne yaxşı ki sözü diyelim. Esas odur. Oy, esas odur. Esas odur ki. Eğer desem de öldürecekler. Demesem de deyim ölüm de. Diyelim. Gözel şairimiz Nusret Kesemenli'den idi bu şehir. Sahabet Bey, necəsiz? Sağ olun, Harun Hanım. Şükür, yaxşıyım. Sahabet dedim size, görsünüz. O kadar ağzımız alışıb, yani o soyadını daşıyırsınız, gözel büyük sənətkarımızın. Yaradıcılığınızda ne yenilik var? Mən istəyərdim ilk önce tamaşaçılarla biraz sizin yaradıcılığınız hakkında məlumat. Allah tamaşaçılar. Bir daha teşekkürümü bildirirəm Həlimə xanım, Yanar bəy sizə. Yəni yaradıcılığımız təbii ki bizim indiyənə kimi yəni yaradıcılığımız bizim sənətkar yəni efirdi, konsertdi, qastrollardı, yaradıcılıq yəni bunlardı bəli. Yəni bizim də yaradıcılığımız indiyənə qədər biz harca bir 3 dənə, 4 dənə konsert vermişik. Yəni müəyyən illərlə Azərbaycanda bəli. Yəni xaricdə də olub. Məsələn, Filarmoniyada olubdu, 2005-də konsert vermişik, solo konsert. 2007-də olub Opera Balet Teatrında solo konsert vermişik. 2013-də idi, 2013-də Heydər Əliyev Sarayında olubdu. 12-də. 2012-də, hə. Orada da hə, solo konsert vermişik. İndi yenə hazırlaşırıq, inşallah. Yəni, mən düşünürəm. Sonra Səxavətin gecələrini məsələn eləmişik. Yəni biz həmişə. Görsünüz sizə də Səxavət dedim virus. O qədər yəni dilimiz öyrəşib. Elə bu yaxınlarda onun 60 illiyini qeyd elədik. Elədiniz. Bəli, bəli. Nə gözəl. Onu harda oldu? O oldu Beynəlxalq Muğam Mərkəzində. Nə gözəl, nə gözəl. Çox gözəl. Yəni yaradıcılıq da sənətkar inşallah həmişə elə salıb sağırıq. Təzə bir musiqi, nə isə. Siz indi siz əsas əlbəttə muğam ifaçısınız, yəni ən çox muğamlar, təsniflər, yəni xalq mahnıları öz yerində. Ancaq heç özünüzü sınamısınızmı? Təzə bir, yəni öz səsinizə uyğun bir bəstəkar tapasınız, ondan işləyəsiniz, təzə bir musiqi. Bəli. Siz insan həmişə, yaradıcı insan həmişə axtarır, yeniliyi axtarır. Yəni elə bir şey varmı? Bəli, Həlimə xanım, var. Yəni çox sağ olun, gözəl sualdır. Mən deyirəm, bəlkə onu siz də tanısınız. Bizim bir bəstəkar var, Fazilə Qaraxan qızı. Bəli, tanıyıram, gözəl şeyləri var. Yəni, mənim o Rəyamdasan mahnı məşhur bir mahnıdır ki, o yazı, bu təzədir. Amma yenə deyirəm, onun mahnılarının hamısı bizim xalq mahnılarına sökənir, xalq musiqisinə sökənir.
Bütün ona göre de benim ruhumdan yani ruhum işte bütün mahnılar yazılır tabii. Ona göre onun çok güzel mahnıları var. Elə ən birinci Oroyamda sana o çok güzel böyle bir İsteyelim bir balaca hiç şimdi musiksiz. Musiqi ne kadar güzel. Yani okuyarım bunu görür. Sen Oroyamda sana okuyarım. Ama başka mahnılar da var. Onun çok güzel mahnıları var. Onlar da bir nesesini yazmış ya. Yazmış artık linetlet de var. Ama yine de yazdırazım. Yani ben bestekam ben işlemek diyen de onun mahnıları. Düzdür. Siz bayağı qeydilədiniz ki yani o biraz estradlı janrda onlar bizim yani yo elbette ola da bilər formatınız ama tez zamanda həm də xalq musiqisinə söykənir bax o bizlikdir ona görə də ondan işləyirik yani nə gözəl sizə uğurlar arzulayıram çox sağ olun çox sağ olun. İstərdiniz mi indi? Mən bir sizinə, ümumiyyətlə mənim içimdə olunca, mən həmişə ümumiyyətlə bura gələn bütün sənətkarlara da istəyirəm ki, həmişə musiqisiz bir ağız bir şey ifa eləsin. Nəsə mənə, istəyirəm ümumiyyətlə bizim verilişimizin formatında olsun o. Necə fikirdir? Nə gözəl, o daha doğaldır. Bir dənə, bax, musiqisiz bir avazlı bir şey. Fərq eləməz, içindən keçən bir avaz da ola bilər. Avaz da ola bilər. Bir şey, muğam da ola bilər, musiqi də ola bilər. Musiqisiz. Musiqisiz. Təbrizin küçələrin dolanba dolan qara giləm dolanba dolan sən ki məni sevmədin ged ayrı dolan ay balam ged ayrı dolan nə mənə qız qəhətdir Nə sənə yollan, qara giləm, nə sənə yollan. Dərbənd aralının, könlüm yarayalım. Bir yar sevmişəm, qara giləm, ellər maralan. Bir yar sevmişəm, ay gülüm, eller Təbriz manalı. Sağ ol, sağ ol. Demə yollar uzaqdır. Sağ ol. Arıya bir çay düşüb. Vüsal kimin qisməti? Bizə həsrət payı düşüb. Birimizə göz yaşı, birimizə toy düşüb. Danış, ucadan danış. Sən dilini bağlama. Ağı dediyim bəsdir. Ağlama Təbrizim, ağlama. Ölənlər torpağındır. Ölənlər torpağındır. Bizə sağlar qalıbdır. Baxıb kök sötürməyə qarlı dağlar qalıbdır. Bir gözümüz gülürsə, biri ağlar qalıbdır. Sil gözünün yaşını, ürəyimi dağlama. Ağlama Təbrizim, ağlama. Bir torpağın üstündə otaylı butaylıyıq. Bir torpağın üstündə otaylı butaylıyıq. Nə qədər qardaş deyib, Uzaqdan haraylayaq, ucalt haqqın səsini, de sözünü saxlama, ağlama Təbrizim, ağlama. Bəlkə bənövşəmizi bu niskil həsrət əyir, araza körpü üçün torpaq oğul istəyir. Sənə əl uzadıram, əlim məftilə dəyir. Sən güvən öz ağlına, döyüşgən düz ağlına, ağlama Təbrizim, ağlama. Çoxdur dil pəhləvanı, çoxdur dil pəhləvanı, sözdə aşıqlaşırıq. Bu günahsız araza neçə günah qoşuruq. Vətənin ortasında məftilə dolaşırıq. Bir də bax dünəninə, Kimsəyə bel bağlama, dur ayağa vətəndir, ağlama Təbrizim,
ağlam. Dur ayağa. Dur ayağa vətəndir. Tərlanım. Tərlanım, mən quşam amma qanadım yox. Tərlanım, mən quşam amma qanadım yox. Qüssədən gözdə ışıq, dizdə satım yox. Getməğə can verirəm, amma ayaqda atım yox. Yaraşar sanki qanaddan çalağansan, dizivin qüvvəti var gözdən abatsan, atıvı çapdırasan, qəmçisini oynadasan, qaş qaralmış yetəsən mənzilə bari. Səni tari. Ki bu şəhrin köz otu əllərimi dağlamasın, qolların bağlı qalıb, qara gözü ağlamasın. Aşıq almasın atandan, gözüm əllərdə qalıb. Aşıq almasın atandan, gözüm əllərdə qalıb. Eşq sevdası bə Allah, niyə dillərdə qalıb? O ürəkdə törənən şaqa susuz yerdə qalıb. Maralım, maralım, ağrın alım, bağrımı qan eyləmə, dur min atıvı, sür bizə sari. Ölkəmə bari. Mənzilə bu baharda belə keçdi. Bu baharda belə keçdi. Bu bahar yasəmənin, nəsələnin təziyəsi ilə belə keçdi. Bu bahar bağrın qanalan lalələrin qan kəfəni ilə belə keçdi. Sən duman qurgu qurub dağları viran elədi, o tələf kərdini aldı, təzə gül qanə boyandı, kəpənə xəstə dolandı, göylərin Yusifin zindanda saraldı, belə keçdi. Sərvimin qaməti qəddəndi gəraylım, haray oldu, bu bahar, bu bahar yurduma qurt gəldi davarlar. Bu bahar yurduma quş gəldi, davarlar belə getdi. Həlimət xanım, bu şeiri mən oxuyanda, bu baharda belə keçdi səsinə yatanda, yetirəndə ki deyir, bu bahar yasəmənin, nəstələnin təziyəsi ilə belə keçdi. Bizdə bir 6-7 il bundan qabaq, 85-ci il bizim Şəmsi ili ilə deyirik, Güney Azərbaycan ili ilə deyəndə. Orada İran qazetində bütün azərbaycanlılara, türklərə bir toyin olundu. Toyin? Bəli. Bir dənə bir çizgiyə bənzər bir şey çəkdilər, karikator. Orada türkləri böcəyə oxşatdılar. Azərbaycan da cavabını verdi. Üsyan elədi Azərbaycan, çıxdı işiyə. 85 nəfər də şəhid verdi. Durdu etiraz elə, dedi, ay qardaş, mən böcək deyirəm, ey fars, mən də sənin kimi insanam, adamam. Onun cavabı güllənin verildi. Bu şeiri oxuyanda o 85-ci il yadıma düşər, o bahar Azərbaycana həm xoş hisslər yaratdı, artıq o bəzi millətimiz ki, oyanmamışdı. Bəli. Deyirdi, bəlkə, nədir cəriyan? Gördü ki, baba, fars səni üzdə qardaş desə də dalda sənə qardaş deyir. Böcək deyir sənə. Yanar bəy, oyanış mərhələsində də yaxşı bir addım götürüldü. Bəlkə verilişimizə aid bir olan məsələ dəydi, amma içəridən gəldi. Əslində, baxın, elə verilişimizə aiddir. Baharlarımız da çoxdur, gələcək baharlarımız da çoxdur. Mən gələcək baharlar ümidi ilə, inşallah. O baharlar ümidi ilə. Nəsə, deyirəm, verilişimizin biraz rəngini dəyişək. Yenə sözü verək. Musiq, gözəldir. Biraz fərqli, biz biraz elə kökləndi. İstər istəməz ora gedir, insanın içində o işlər olduğu zaman. Siz amma rəngimizi biraz dəyişək. Dəyişək.
düşünceler bir deli aşk bir mehabet kulağımın düşünceler bir deli aşk bir mehabet senden doğma senden aziz bir kez var mı bu dünyada İki yara vermişik kavuşuruk biz rüyada rüyamdasan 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 seni güzelim cadar cadar dudaklarım öpür nemli gözlerim doğma sesin kulaklarım duyur şirin sözlerim Sevirem derdimi Eğer ürey sevmeseydi Dil sevirem derdimi Rüyamda sen sevgiceler Bir ürek ikimiz bir can Hoşbaktım seninleyim Dayan hala gitme dayan Rüyamdasan, rüyamdasan, rüyamdasan Seni canım Cadar cadar dudaklarım Öpür nemli gözlerim Doğma sesin kulaklarım Duyur şirin sözlerini Sevdim senle inim Beni saldın nazarından Sevdim senle Saldın nazarından Tarmar olan Könlümü gel Koyma derinden Get
etdin, mənə zülm eylədin, axır nə edim ki, ixtiyar məldəl gedib əqlimdə sərindən. Haqqı aşıqsan, fazilə əllər sənə yardır. Haqqı aşıqsan, fazilə əllər sənə yardır. Yar ol, elə düşməsin, adın el məsəlindən ay canım, yan, ay canım, yan. Getme, getme, getme dayan, yandım aman. Senin eşin beni az öldürdü inan. Getme, getme, getme dayan, yandım aman. Senin eşin beni az öldürdü inan. Gitme, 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 dayan, yandım aman. Senin eşkin beni ay kız öldürdü inan. Gitme, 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 dayan, yandım aman. Senin eşkin beni ay kız öldürdü inan. Gitme, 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 dayan, yandım aman. Senin eşkin beni ay kız öldürdü inan. Gitme, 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 dayan, yandım. Sənin eşqin məni ay qız öldürdü inan. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Yəngi getməz. Sizin o gözəl musiqilərinizi eşidib. Bildim, bilməli, ilk röyamda sən Fəzilə xanımın idi. Bəli, həm sözləri, həm musiqisi. Bəli, bəli. Sonra qəzəl də onun idi. Qəzəl də onun qəzəli idi. Çox sağ olsun. Çox sağ olsun. Çox istedadlı bir xanımdır. Bəli, tanıyıram, mən də tanıyıram. Buradan ona ancaq uğurlar arzulaya bilirəm. Gözəl salamlarımızı yetirirəm. Yaradıcı uğurlar arzulayıram. Gözəl xanımdır, çox içli xanımdır. Sağ olsun. Yanar bəy, necəsiz? Yaşasən Əlimət xanım, siz necəsiz? Mən də çox gözələm. Siz bilirsiniz ki, mən o gözəl musiqiləri, o şeirləri eşitəndə ruhum dincəlir. Təzə, həqiqətən içimdə təzə hisslər yaranır, yeni hisslər. Vətən havası kimi başında olsa, təbii ki, ruhu dincəlməlidir. Sizdən bugün nə alacaq? Bugün nə ilə gəlmişsiniz? Həmişə saz idi, bir dəfə də nə ilə çıxış eləmişsiniz deyəsən? Bəli, bəli. Böyün, hə, böyün bir nə ilə dedim bir çıxışımız olsun. Nə gözəl olsun. Fərqlilik. Yaşan da bir tənəvvü da yaransın bir qoğul, öz halımızda. Nə gözəl, buyurun, nə dinləyərdik sizdən? Mən bugün neydə sarı gəlin, hədisin istəyəm. Nə gözəl, olsun. Bizə çox çətin musiqi alətidir, nəfəslə.
Sağ olun. Çok sağ olun. Çok sağ olun. Çok var olun. Ruhunuz var olsun deyirəm. İçimiz çok sağ olun bey. Çok sağ olun. Çok var olun. Firuz bey. Ali. Ne işləyəcək sizdən? Biz bülbül. Bəhəbəs. Gəl. Buyurun. Mahsinan. Vefasızdır yarın senin, yarın dönme küle bülbül. Vefasızdır yarın senin, yarın dönme küle bülbül. Her eşkıya devranma, her eşkıya güle bülbül, güle bülbül. Rahimin öz ananı var. O benzemez güle bülbül, güle bülbül. Ömrün şiirin bir çağında, bir çağında gömlü ötme gül bağında, gül bağında. Vefasızın sorağında ömür verme yele bülbül. Vefasızın sorağında ömür verme yele bülbül. Her eşkıya göğünüzde kızıl güneş, göğünüzde kızıl güneş, köksünüzde rahat nefes, çevrenizde el, aile, arkanızda dost olsun. Evlerinizde birlik, süfrenizde bereket, ocağınızda herarat, ellerinizde dostluk olsun. Üzünüzde sevinç, sözünüzde cesaret, yolunuzda uğur, hayatınızda emniyet, bahçenizde gül, çiçek, başınızda, başımızda vatan havası olsun. Dilinizde muhabbet, yüreğinizde ümit, gözlerinizde hayat, başınızda vatan havası olsun. Vatan havası olsun. Sağ olun aziz tamaşaçılar. Gelen görüşlere de. Çok sağ olun.